Bəzi kütləvi informasiya vasitələrində Hesablama Palatasının 2020-ci il üzrə fəaliyyətinə dair hesabatına istinadən, 7 bank vasitəsi ilə ölkədən nağd xarici valyutanın çıxarılması prosesində hava nəqliyyatında Baş Gömrüq İdarəsində aparılmış yoxlamalar çərçivəsində gömrük inzibatsılılığı sahəsindən atomamlıqların olduğu barədə məlumatlar yayımlanıb. Bu barədə Dövlət Gömrüq Komitəsi məlumat yayıyıb. Komitədən bildirilib ki, bu iddialar tamamilə əsassızdır və gömrük orqanları qanunvericiliyə uyğun olaraq üzərlərinə düşən vəzifələri tam yerinə yetiriblər. Qeyd edilir ki, hüquqi şəxsların rezidentlər tərəfindən valyuta sərvətlərinin Azərbaycanə köçürülməsi və nağd şəkildə gətirilməsi, hətta Azərbaycandan köçürülməsi və nağd şəkildə çıxarılması valyuta tənzimi haqqında qanunun 8.3-cü maddəsinə uyğun olaraq həyata keçirilir. Azərbaycanda fəaliyyət göstərən kommersiya bankları tərəfindən təqribən 1.1 milyard manat ekvivalentində nağd xarici valyuta vəsaitlərinin ölkədən kənara çıxarılması rəsmi qayda da və qanunvericiliyin tələblərinə muvafiq olaraq həyata keçirilib. Bütün ixrac fakt özrlə gömrük bəyannamələri mövcuddur. Bildirilir ki, Mərkəzi Bankın da təsdiq etdiyi kimi, bu növ əməliyyatlar bankların xarici banklardakı müxbir hesablarına müdaxilə edilməsi məqsədini daşıyıb. Belə ki, Komersiya banklarının xarici müxbir banklardakı ös hesablarına nağd vəsait aparması normal bank fəaliyyəti praktikasına və milli qanunvericiliyə tamamilə uyğundur. Dövlət Gömrük Komitəsinin ölkəmizdən ixrac edilən hər hansı malın, o cümlədən nağd valyuta vəsaitinin təyinat ünvanına çatıp-çatmamasına nəzarət etmək kimi funksiyası və öhdəliyi yoxdur deyə məlumatda bildirilir.